Badamlı. Adı Vedat'ıydı. Tabii mineral sıfır suyu. Daha bir şat haber. Cephenin Ağdam istiqamətində gedən döyüşlərdə Azərbaycan ordusunun bölmələri tərəfindən Ermənistan Silahlı Qüvvələrinin 41-ci artilleriya layının batareyalarına güclü zərbələr indirilib. Müdafiə Nazirliyindən yeni avaza verilən məlumata görə nəticədə şəxsi heyət arasında gəbərənlər və yaralananlar var. Atəş zərbəsi ilə düşmənin xeyli sayda sursatı partladılıb, artilleriya qurğuları tam sıradan çıxarılıb. Yaşasın Azərbaycan, düşmənə ölüm. Düşmənə ölüm arzulayanlar şərhdə yazsın. Və bilirsiniz ki, biz təkcə cəbhədə deyil, informasiya müharibəsi də aparırıq. Onun üçün hər bəyənmə düşmənə bir güllə olsun və çalışaq ki, güllələrin sayı çox olsun. Dünən axşam Ermənistanın baş qərargahının bunkerində Paşinyanın iştirakı ilə fövqəladə toplantı keçirilib. Baş qərargah rəisi Onik Qasparyan və onun müavini Karin Abramyan Paşinyana məruzə ediblər ki, Azərbaycan ordusu Turşsu, Şuşa yolunu nəzarətə götürüb, hətta Şuşa Xankəndi yoluna yaxınlaşıblar. Onik Qasparyan Paşinyanı əmin edib ki, kardinal dəyişikliklər baş verməsə, bir həftəyə Azərbaycan ordusu Xankəndində olacaq. Baş qərargah rəisi Rusiyanın müdaxiləsi olmadan vəziyyəti dəyişməyin mümkünsüzlüyünü bir həftəyə Arsaxın tamamilə itiriləcəyini Paşinyanın diqqətinə çatdırıb. Paşinyan heç nə demədən baş qərargahın bunkerini tərk edib. O getdikdən sonra Qasparyan öz müavininə və oradakılara bundan sonra Ermənistanın üzləşdiyi fəlakət qarşısında susmayacağını deyib. Məlumat Ermənistanın vətəndaş cəmiyyətinin aktivləri tərəfindən baş qərargahdakı mənbəyə istinadla açıqlanıb. Ermənistan artıq başa düşdü ki, Azərbaycan ordusuna qalib gələ bilməyəcək. Axaraz xəbər verir ki, bu barədə erməni jurnalist Edik Bagdasaryan öz Facebook hesabında qeyd edib. Bizdə hər şey dağıdıldı. Artıq geri çəkilməyimizi asanlıqla etiraf edirik, deyə o yazıb. Ermənistan tərəfi Azərbaycan ordusunun bu qədər irəliləyəcəyini, işğal altında olan əraziləri qaytaracağını gözləmirdi. Onlar özlərini məğlub edilməz, güclü hesab edirdilər, amma ordumuz bu düşüncəni qısa zamanda alt-üst etdi. Artıq demək olar ki, əllərində nə texnikaları, nə də döyüşəcək adam qalıb. Xaricdən gətirilən terrorçuların da çox hissəsi də gəbərdilib. Bu sözləri redaktor Azam millət vəkili Naqif Təmzəyev deyib. O düşmənin məğlubiyyətlə barışmaq istəmədiyini bildirib. Ermənistanın hazırki siyasi və hərbi rəhbərliyi öz hakimiyyətlərini qorumağa çalışırlar. Onlar mülki əhalini döyüşə, yararsız şəxsləri, qadınları müharibəyə cəlb edirlər. Təbii ki, həmin şəxslərin döyüş təcrübəsi yoxdur. Bunu Ermənistan rəhbərləri də yaxşı bilir. Lakin onlar qəsdən öz hakimiyyətlərini qorumaq üçün həmin şəxsləri qurban verirlər. Bu, Ermənistan hakimiyyətinin nə qədər cinayətkar olduğunu göstərir. Millət vəkili 1-ci Qarabağ savaşında olan hadisələrdən də danışıb. 1-ci Qarabağ savaşında Ermənistan tərəfi öz havadarlarının köməyi ilə işğalçı siyasətini aparıb, Azərbaycan ərazilərini qanunsuz şəkildə zəbt etdi. O vaxt vəziyyət başqa idi. Azərbaycan indiki kimi güclü deyildi. Bugün bizim gücümüz, ordumuz, dövlətimiz var. Ermənistan artıq qarşımızdan qaçmağa başlayıb. Qondarma rejimin rəhbəri də günlərdir ki, üzə çıxmır. Naqif Həmzəyev bildirib ki, regionda sülhün bərpası üçün işğalçı Ermənistanın Dağlıq Qarabağı boşaltmalıdır. Ermənistan təkcə cəbhədə yox, iqtisadiyyat və siyasi sahələrdə də gücünü itirməyə davam edir. Nikol Paşinyan çıxış yolu kimi dünya liderlərindən kömək istəsə də uzatdığı əl havada qalır. Mövcud vəziyyətin nə vaxta kimi davam edəcəyi isə sual altındadır. Politolog Rusif Məmmədsoy redaktor az açıqlamasında bildirib ki, Ermənistanın iqtisadi vəziyyəti deyilən bir anlayış ümumiyyətlə yoxdur. Nə iqtisadiyyatı, nə hərbi texnika resursu, nə də orduda döyüşə biləcək əskəri var. Sadəcə, xarici ianələr hesabına, erməni lobbisinin maliyyə dəstəyi hesabına ayaqda qalırlar. Ermənistanın hərbi durumuna gəldikdə isə hazırda cəbhədəki proseslərə qısa nəzər yetirmək kifayət edir.
ölkə başçısı əksər çıxışlarında bir məsələyə xüsusi diqqət çəkir ki, Ermənistanda bu qədər pul haradandır ki, onlar silah sursatını məhv etməklə bitmir. Ordumuz düşmənə məxsus bir neçə S-300-ləri sıradan çıxarıb ki, birinin qiyməti 100 milyon dollardan bahadır, deyə qeyd edib. Rəsmi Moskva Dağlıq Qarabağdakı münaqişə tərəflərini maksimum təmkinli olmağa, xarici qüvvələrin müdaxiləsinə imkan verməməyə, atəşkəsə və danışıqların yenidən başlanmasına çağırır. Publikas xəbər verir ki, bunu Nazirliyin mətbuat katibi Mariya Zaxarova həftəlik mətbuat konferansında bildirib. Həftə ərzində Dağlıq Qarabağ münaqişəsi zonasında vəziyyət gərgin olaraq qaldı. Tərəflərin bütün təməs xətti boyunca qarşılıqlı atəşə tutulması bildirildi. Tərəfləri son dərəcə təmkinli olmağa, mülki əhaliyə qarşı zərbələrdən çəkinməyə və xarici qüvvələrin müdaxiləsinin qarşısını almağa çağırırıq. Praktik olaraq atəşkəsə gərginliyin azaldılmasına və danışıqların əsas prinsiplərə əsaslanan sülh yolu ilə nizamlanmasına nail olmaq üçün başlanması istiqamətində çalışmağa dəvət edirik, Zaxarova qeyd edib. Rusiya və Ermənistan mənbələri iddia edir ki, Azərbaycan ordusu artıq Şuşanın 2-3 kilometrliyində yerləşən Daşaldı kəndi uğrunda döyüşlər aparır. Yayılan video kadrlarda Şuşa ətrafındakı erməni mövqeylərinə mina atanlardan atəş açıldığı görünür ki, həmin qurğuların da maksimum 5-7 kilometrlik atış məsafəsi var. Bütün hallarda digər yaşayış məntəqələrimiz kimi bu kəndimizin də terrorçu erməni hərbi birləşmələrindən təmizlənməsi çox vacibdir. Yeni Sabah xəbər verir ki, mövzu ilə bağlı açıqlama verən sabiq müdafiə naziri general-mayor Tacəddin Mehdiyev 28 il öncə azad edilməsinə cəhd əməliyyatı baş tutmamış Daşaltının bugün Şuşanın azad olunması üçün strateji əhəmiyyətindən bəhs edib. Hava xətti ilə şəhərdən 500-600 metr məsafədə yerləşən Daşaltı kəndi Şuşanın müdafiəsində böyük rol oynayan ən strateji məntəqələrdən biridir. 28 il öncə hələ cəmi 3 aylıq müstəqil dövlətimizin siyasi və iqtisadi cəhətdən zəif bir durumunda milli ordumuzun yarı-yarımçıq ilk nizami hissələrinin yarandığı bir vaxtda da mən müdafiə naziri olaraq Şuşanın ermənilər tərəfindən işğalının qarşısına alınması üçün Daşaltının erməni terrorçularından azad olunmasının əhəmiyyətini dərk edərək buna cəhd etdim. Amma təəssüf ki, hazırda izahının yeri olmayan bir sıra obyektiv və subyektiv səbəblərdən həmin əməliyyat baş tutmadı. Allah o zaman şəhid olan oğullarımıza rəhmət eləsin. Qarabağda Ermənistan ordusunun sarsıdıcı məğlubiyyəti və ermənilərin nəzarətində olan böyük ərazilərin azad edilməsi fonunda AKUNK Siyasi Araşdırmalar Mərkəzinin direktoru Ermənistan Parlamentinin sabiq deputatı Ruben Akopyan erməni xalqının xilasını fəaliyyət qabiliyyəti olmayan baş nazir Nikol Paşinyanın könüllü istefasında görür. Ermənistanın səsi bildirir ki, sabiq baş nazir Vazgen Manukyanın və 16 siyasi partiyanın təşəbbüsündən sonra Ruben Akopyan da erməni cəmiyyəti üçün dalandan çıxış yolu kimi Dövlət Müdafiə Komitəsinin hansı ki, siyasi, diplomatik və hərbi birlikləri sahib olan təcrübəli mütəxəssislər cəlb olunmalıdır, yaradılmasını təklif edir.